Xüsusi təyinatlı qüvvələrin komandanı, Şuşa Fatihi, Vətən Müharibəsi qəhrəmanı Hikmət Mirzəyev. Onu daha yaxından tanıyaq. Hikmət Mirzəyev 19 fevral tarixində Biləsuvar rayonunda anadan olmuşdur. 1-ci Qarabağ müharibəsində iştirak etmiş xüsusi təyinatlı taborun üzvü olmuşdur. O, ümumilli lider Heydər Əliyevin prezident olduğu illərdə polkovnik-leytinant hərbi rütbəsi daşıyıb. Ona polkovnik rütbəsini də məhz Heydər Əliyev təqdim edib. Hikmət Mirzəyev 19 yanvar 2002-ci ildə Ulu Öndər Heydər Əliyevin imzaladığı sərəncamda general-mayor ali hərbi rütbəsinə layiq görülüb. 17 oktyabr 2020-ci ildə Azərbaycan Respublikası Prezident İlham Əliyev general-mayor İzzət oğlu Hikmət Mirzəyevi general-leytinant ali hərbi rütbəsi ilə təltif etmişdir. Bundan başqa Hikmət Mirzəyev 24 iyun 2003-cü ildə Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyünün müdafiəsində xüsusi xidmətlərinə, özünün xidməti vəzifələrini və hərbi hissəyə həvalə edilmiş vəzifələri yerinə yetirməsində fərqləndiyinə görə Heydər Əliyevin fərmanı ilə igidliyinə görə medalı ilə təltif olunub. 24 iyun 2015-ci ildə isə Hikmət Mirzəyev Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunub. 2016-cı ilin aprelində və 2020-ci ildə Dağlıq Qarabağda aparılan hərbi əməliyyatların rəhbərlərindən olmuşdur. O, bundan öncə Cəbrayıl rayonunun 27 il davam edən işğaldan azad edilməsi əməliyyatına başçılıq edib. Bu münasibətlə dövlət başçı Mirzəyevə zəng edərək onu təbrik edib. 2016-cı ilin aprel döyüşlərində işğal edilmiş torpaqların azad edilməsində əsas rol oynayan xüsusi təyinatlılar 2018-ci ildə ordunun 100 illik münasibəti ilə keçirilən hərbi paradda General Hikmət Mirzəyevin başçılığı altında həmin paraddan keçiblər. Onu da qeyd edək ki, Hikmət Mirzəyev aprel döyüşlərinin və 2-ci Qarabağ müharibəsinin hərbi rəhbərlərindən biri Vətən müharibəsi qəhrəmanıdır. Hikmət Mirzəyev Cəbrayıl rayonunun və Şuşa şəhərinin azad olunması əməliyyatına şəxsən rəhbərlik etmişdir. İndi isə keçək təltiflərinə. 1 yanvar 94-cü ildə Azərbaycan bayrağı ordeni. Hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli, 2-ci dərəcəli və 1-ci dərəcəli medal. Azərbaycan Silahlı Qüvvələrinin 10 illik yubiley medalı 2001-ci il 26 iyun. 24 iyun 2003-cü ildə igidliyə görə medal. 21-ci iyun 2007-ci il vətən uğrunda medalı. 26 iyun 2008-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin 90 illik yubiley medalı. 26 iyun 2013-cü ildə Azərbaycan Silahlı Qüvvələrinin 95 illik yubiley medalı. 24 iyun 2015-ci ildə vətənə xidmətə görə 3-cü dərəcəli orden. 26 iyun 2018-ci ildə Azərbaycan ordusunun 100 illik yubiley medalı. 2020-ci il 9 dekabrda Vətən Müharibəsi Qəhrəmanı medalı. 24 dekabr 2020-ci ildə Cəbrayın azad olunmasına görə medalı, 25 dekabrda Füzulinin azad olunmasına görə medalı, 29 dekabrda Qubadlının azad olunmasına görə medalı, 29 dekabr 2020-də Şuşanın azad olunmasına görə medalı, 29 dekabr Kəlbəcərin azad olunmasına görə medalı. 24 iyun 2001-ci ildə Xocavəndin azad olunması medalları ilə təltif edilmişdir. General Leytinant Hikmət Mirzəyev ilə bütün Azərbaycan xalqı fəxr edir. Həqiqətən də belə qəhrəman övladlara Azərbaycan xalqının çox ehtiyacı var. Növbəti videolarda Tehran Mənsimov, Mayıs Bəxtidarov və digər Azərbaycan generalları haqqında məlumatlar paylaşacağıq. Bu cür xəbərlər üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir.